Çağın bir ürünü var. Bu da var. Bu da var.
Qaydacaqsan ardından, aradan mən köçəcəksiniz.
Sizin hamınızı salamlayıram və sizi təbrik edirəm, əziz uşaqlar, balaca rəssamlar. Siz bu yarışmaya, bu müsabiqəyə qatılaraq özünüzün oyuncaqlarınızın şəkillərini çəkibsiniz və onları belə gözəl rənglərlə boyamışsınız. Yaxşı rəssam kimi öz qabiliyyətinizi, öz istedadınızı ortaya qoymuşsunuz. Və sizin işlərinizə baxanda biz həmişə sevinirik. Sizin özünüz kimi əsərləriniz də belə gözəldir. Siz özünüz də çox gözəl uşaqlarsınız və mən həmişə deyirəm ki, siz balaca rəssamlarsınız. Çünki sizin əsl belə rəssamlıq qabiliyyətiniz bu işlərinizə baxanda görsənir. Arzu edirəm ki, gələcək müsabiqələrdə də, sərgilərdə də siz iştirak edəsiniz. Həmişə belə gözəl sertifikatlar alasınız. Öz valideynlərinizi gözəl hadisələr münasibətilə sevindirəsiniz. Bizim vətənimize, uşaqlarımıza, ölkəmizə layiqli, ləyaqətli övladlar olasınız. Sizin aranızda yaxşı rəssamlar olacaq. Rəssamlıq Akademiyasından qəbul ola bilərsiniz. Əziz müzadərdən rəssamlıq kolleci var, orada oxuya bilərsiniz. Azərbaycana xaricdə gözəl rəssamlıq akademiyaları var, dizaynlar, memarlıq yəni akademiyaları var. Oralarda oxuya bilərsiniz. Və gələcəkdə böyük rəssam, böyük dizayner, heykəltaraş ola bilərsiniz. Həm də aralarınızdan ola bilsin ki, yaxşı həkimlər çıxsın, mühəndislər olsun,
pilot olsun, əsgər olsun, polis olsun, bilmirəm. Amma gələcəkdə həmişə yadınızda saxlayın ki, sizin belə gözəl sərgilərdə iştirakınız olub və incəsənət həmişə rəssamlıq həmişə sizi birləşdirən bir dəyərdir. Yəni, həmişə bir-birinizi haradasa görsəniz, bax, burada tanış olun, bir-birinizi yadınızda saxlayın. Gələcəkdə haradasa bir-birinizi görəndə yadınızda saxlayın ki, biz uşaq vaxtı bir yerdə bir sərgidə iştirak eləmişdik. Dost olun həmişə bir-birinizlə, bir-birinizə dəstək olun və həmişə yaxşı oxuyun. Yaxşı öyrənin sizə dərs keçirilənləri ki, gələcəkdə bizim gələcəyimiz, ölkəmizin gələcəyi sizin əlinizdə olacaq. Siz nə qədər çox savadlı olsanız, nə qədər talantlı, istedadlı, qoçaq olsanız, bizim ölkəmizdə o qədər güclü olacaq. Hər birinizi salamlayıram, hər birinizə bir daha çox sağ olun deyirəm, burada iştirak edibsiniz. Müəllimlərinizə bizdən salam deyin, onları da çox sağ olsunlar, sizə şərait yaradıblar. Valideynlərinizə salam deyin, çox sağ olsunlar, sizi şərait yaradıblar, əziyyətinizi çəkiblər, sizi buraya qədər gətiriblər. Və mən bu sərgin təşkil olmağında xidməti keçən hamıya öz təşəkkürümü bildirmək istəyirəm. Xətai Sənət Mərkəzinin rəhbərinə, burada Zahid müəllim dayanıb bu sərgin təşəbbüskarı oldu. Ona da təşəkkür edirəm ki, belə sərgiləri açır bu Xətai Sənət Mərkəzində. Və qabaqdan bayram gəlir, burada görürsünüz, Səmənədə var. Novruz bayramı gəlir. Yəqin ki, biz sizinlə Novruz bayramında görüşməyəcək, amma mənimdən sizi təbrik etmək istəyirəm. Sizə ən xoş arzularımı çatdırmaq istəyirəm ki, həmişə yüzünüz gülsün, həmişə belə gözəl əhval-ruhiyyədə olasınız, bayram əhval-ruhiyyəsində olasınız və sağlam böyüyəsiniz uşaqlar. Xəstələnməyin, özünüzü yaxşı görün və yaxşı oxuyun. Sağ olun. İndi sözü Zahidin görürəm. Əziz dostlar, hamınızı salamlayıram. Çox şadıq ki, siz buradasınız. Yəni, bizə çox sevindirici haldır ki, sizin burada əsərləriniz var, hansı ki, uşaqlıq xatirələrinizi qeyd eləmişsiniz orada. Bu xatirələr sizdə, mən deyim, bəlkə də yaddan çıxanları da biz burada demək olar ki, yada saldıq, demək olar ki, sizin həyatınız boyu yaddan çıxmayacaq. Ən azı bu sertifikatlarınız yaddan çıxmayacaq ki, biz sertifikat almışıq. İç sertifikat alanlar var burada. Bu elə bir ki, kiminsə sənətə yaxınlaşmağının başlanğıcı kimi daha xoşdur. Çox sevindirici haldır ki, hələ öz duyğusunu işləyib, öz uşaqlıq xatirələrini işləyib, bəzisinin elə bir kuklası olub, bəzisinin bir oyuncağı olub, bəzisi nəsə bir başqa bir figur işləyib. Bu bizim üçün çox maraqlıdır. Çox sevindirici ki, buradasınız. Hamımızı təşəkkür edirik. Sərgiyə baxın, sərgi də çəkdirin.